Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Birinci vitse prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində xalq artisti Əlibaba Məmmədovun vəfatı ilə bağlı paylaşım edib. Paylaşımda deyilir, Azərbaycan muğam sənətinin görkəmli nümayəndəsi Əlibaba Məmmədovun vəfatı mədəniyyətimiz bütün xalqımız üçün böyük və əvəzsiz itkidir. O yaşından asılı olmayaraq kiçikdən böyüyə hər kəsin sevdiyi əsl xalq artisti idi. Onun bəstələdiyi gözəl mahnılar, məharətlə ifa etdiyi muğamlarla birgə milli musiqi irsimizi daha da zənginləşdirmişdi. Əlibaba Məmmədovun xoş, nurlu xatirəsi Azərbaycan xalqının qəlbində əbədi yaşayacaqdır. Allah rəhmət eləsin.